Salam hörmətli izləyicilərimiz. Yeni Ramanda Şuşa şəhərciyinə yaxın Nur Marketin yaxınlığında yerləşən 3 sot torpaq sahəsinin içində inşa edilmiş 2 mərtəbəli həyət evi sizə təqdim edirəm. Evin hər tərəfində hasarla məsafəsi buraxılıb. Belə geniş həyəti var. Asfalta yaxın məsafədədir bu ev. Kürsülü evdir. 4 daş kürsülüdür. Daxil olaq evə. Bura evin mətbəx hissəsidir. Kombi xəttləri çəkilib. Bura geniş qonaq otağıdır. İstəyə görə qonaq otağını bölmək mümkündür. Əlavə bir otaq çıxartmaq olar. Bura sanitar qovşağıdır. Pilləkənin altı kladovkadır. Qalxaq yuxarı mərtəbəyə. Yuxarı mərtəbə 3 otaqdan və foydən ibarətdir. Belə geniş foyedir. Belə bir otaqdır. Belə geniş bir otaq. Burası növbəti bir yataq otağıdır. Su, qaz, işıq var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.